Vahid tələbə kartı eyni anda bir neçə funksiyanı yerinə yetirəcək. Həm universitetə giriş-çıxışı təmin edəcək, həm debet bank kartı kimi fəaliyyət göstərəcək, həm də tələbənin təqaüd kartı olacaq. Eyni zamanda bu kartdan istifadə edən tələbələr bir çox güzəştdən yararlana biləcəklər. Tələbələr isə güzəştin ilk növbədə ictimai nəqliyyatda tətbiq olunmasını istəyirlər. Tələbə olaraq daha çox xərciniz harda çıxır sizin? Elə açıq yollarda daha çox çıxır, yəni heç bir şey xərcləməsək belə hər gün yola daha çox pul çıxır, yəni universitetə gedib gəlməklə bağlı. Bizə daha da xeyir eləyərdi, çünki metroların da qiyməti qalxdı, avtobusların da qiyməti qalxdı. Yəni, məncə yaxşı olar. İndiki dövrdə tələbələr üçün 50 qəpik məncə biraz daha çoxdur. Çünki ən azından 2 dəfə gedəndə və 2 dəfə qayıdanda istifadə olunur. Əsas ictimai nəqliyyatdır bu dəqiqə bizim və eyni şəkildə market alış-verişlərində də istəyərəm ki, olsun. Ekspertlər bu sistemin dünya üçün yenilik olmadığını deyirlər. İllərdir ki, bir çox ölkələrdə tələbələrə bir çox sahələrdə güzəştlər təqdim edilir. Biz fərqli ölkələrdə hətta tələbələr üçün ictimai nəqliyyatdan güzəştlərin tətbiq olunmasını bilirik və bununla bağlı dəfələrlə çağırışlar etmişik ki, əslində tələbələr üçün bu güzəştlərin edilməsi çox lazımdır və çox faydalıdır təhsil baxımından əlbəttə inkişaf eləmiş ölkələrdə. Tələbələr üçün bu cür imkanlar gerçəkləşdirilir. Və burada müvafiq dövlət qurumları, əlbəttə ki, qeyd etdiyim kimi birbaşa təhsilə, ali təhsilə cavabdeh olan dövlət qurumları maraqlı olmalıdırlar. Düşünürəm ki, vahid tələbə kartının əslində həm bu kartın imkanları xeyli genişdir. Təhsilin İnkişafı Fondundan verilən məlumata görə hazırda vahid tələbə kartının yaradılması üzrə texniki məsələlər həll olunur. Kartın artıq yeni tədris ilindən istifadəyə verilməsi nəzərdə tutulub. Bu kartdan bütün tələbələr istifadə edə biləcək. Ödənişli, ödənişsiz, əyani və qəbi təhsil almasından asılı olmayaraq təhsil alan bütün tələbələr üçün istifadə veriləcək. Onlara maraqlı olacaq restoranlardır, bu geyim mağazalarıdır, tibb müəssisələridir, hansı ki kitabxanalardır, kofe şoplar. Əsasən bunları nəzərdə tutmuşuq. Tələbələr müəyyən mağazalarda endirimlər əldə edə biləcək. Artıq bizim siyahımızda 100-dən çox bura şirkətlər daxildir məsələlər. Digərlər endirim olmayan artıq belə deyim də mağazada, restoranda və məsələdə burada cashback əldə edə biləcəklər. Vahid tələbə kartının yaradılmasında universitetlər olduqca maraqlı görünür. Ancaq yeniliyin ilkin mərhələdə sadəcə Elm və Təhsil Nazirliyinin tabeliyində olan ondan çox universitetdə həyata keçirilməsi nəzərdə tutulur. Bizim universitetimizdə təhsilimiz olan iki kollecə birlikdə 24 minə yaxın tələbə var. Həqiqətən də universitetlər vahid tələbə kartının dövriyə buraxılmasında maraqlıdırlar. Çünki tələbələrə burada kifayət qədər güzəştlər nəzərdə tutulub. Biz artıq məlumatları da hazırlayırıq ki, birbaşa təqdim eləyək. Nə qədər bizdə bakalavriyat səviyyəsində təhsil alan var, magistratura səviyyəsində, doktorantura səviyyəsində və subbakalavr səviyyəsində kollecələrimizdə. Tələbələrin ictimai nəqliyyatdan güzəştli istifadəsinə gəlincə, ilkin mərhələdə belə bir güzəşt nəzərdə tutulmasa da, bu istiqamətdə danışıqların davam etdiyi bildirilir. İqtisadçılar isə belə bir təşəbbüsün tezliyi ilə həyata keçirilməsini real görmürlər. Güzəştli ictimai nəqliyyatdan istifadə haqları 90-cı illərdə verilmişdi. Yəni, bu özün doğrultmayan reallıq oldu. Yəni, həm ictimai nəqliyyatın özəlləşdirilməsi, eyni zamanda da bu istifadədə ortaya çıxan problemlər ona gətirib çıxartdı ki, həm sərnişin daşıyıcı münasibəti, sürücü münasibəti ona gətirib çıxartdı ki, hökumət bu sistemdən imtina elədi. Yəni, bilirsiniz, hökumət hər hansı bir güzəşt verirsə, bunu öz hesabına verə bilər, özəl sektorun hesabına verə bilmək. Hökumət öz kitabxanasına, öz muzeyinə güzəşt verə bilər, özününküdür. Öz zooparkına güzəşt verə bilər, özününküdür. Amma özəl sektorun hesabına güzəşt verilə bilməz. İstənilən halda vahid tələbə kartının nə kimi effekt verəcəyini onun tətbiqindən sonra daha dəqiq biləcəyi. Şübhəsiz ki, sadalanan güzəştlərin reallaşması ən az tələbələr qədər onların ailələrinin də üzünü güldürəcək. Lamiyə Xəqayniqızı, Anar Ağazadə, İTV Xəbər.